bu il sərnişinlər Zaqatalanın başqa şəhərlərə və yaxud da əksinə Zaqatala istiqamətində bilet tapmaqda çətinlik yaşamayacaqlar. Gözlənilən sərnişin sıxlığı nəzərə alınaraq xətlərə əlavə avtobus və marşrutlar buraxılıb. Fikirləşirdim ki, sıxlıq olar, nə bilim, bilet tapılmaz. Belə Bakıya gedirəm, bilet almışam. Həmən qiymətlərdir, yəni ki, hər şey yaxşıdır, normaldır. Bakıya qızım gilə gedirəm, Novruz bayramını təbrikləmək olardı, onlarla bir yerdə olum deyə. Da, avtobus da çox yaxşıdır, heç bir problem yoxdur. Hazırda ən çox sərnişin sıxlığı Bakı-Zaqatala istiqamətində müşahidə edilir. Sərnişinlərin mənzil başına rahat çatmaları məqsədi ilə əlavə olaraq daha 5 ədəd müasir tipli avtobus bu xətti üzrə hərəkət edir. Bakı istiqamətindən daha çox gəlir. İnşallah 26-sından sonra buradan oyuna gedəcəkdir cəmaat. Bayram vaxtı sıxlığı yəni aradan götürürük. Sərnişinlər rahat mənzillərinə çatırlar. Əlavə marşrutda xətt üzrə qoymuşuq. Yəni ki, hal-hazırda gözlənilmir. Sıxlıq olmayacaq. Zaqatala dağlı təhsil müəssisələrinin olması Bakı ilə yanaşı, digər istiqamətlərdə də sərnişin sıxlığına səbəb olur. Bu səbəbdən Şəki, Mingəçevir, Gəncə və Bərdə şəhərləri istiqamətində də xətlərə əlavə nəqliyyat vasitələri buraxılıb.